Salam dostlar, necəsiz? Bugün mən sizə dünyanın ən dadlı və ən tez hazırlanan makarna reseptini bölüşəcəm. Deməli, nə edirik biz? Bir tava götürürük. Böyük tava olur. Dərinliyi də orta ölçülü olur. Əvvəlcə qazın altını yaxşı yandırırıq. Tavanı yaxşı isidirik. İstəndən sonra duru yağ, istənilən markalı ya zeytun yağı olsun, ya bitki yağı olsun əlavə edirik. Əlavə edəndən sonra yağ bir müddət qızır. Qızdıqdan sonra tavanı yaxşı bütün hər tərəfini yağlayırıq. Yağlayandan sonra makaronları tavaya əlavə edirik. Biz makaronları əlavə edəndə eləmirik ki, tavanın hər tərəfinə makaronlar yağlasın. Əlavə edəndən sonra yaxşı qarışdırırıq və tavanı ümumilikdə hər tərəfini makaronlarla bərabər edirik ki, yaxşı qızarsın, hər tərəfdə qızarsın. Çünki makaronların əsas özəlliyi, dadı onun yaxşı qızarmağındadır. Qızarandan sonra qapağın ağzını bağlayırıq. Qapağın ağzını bağlayandan sonra bir müddət gözləyirik ki, makaronlar yaxşı qızarsın. Sonra yenidən makaronların altını açırıq və gördüyünüz kimi makaronlar artıq gözdən qızarır və yenidən qarışdırmağa davam edirik. Bu arada makaronlar qızarandan sonra ateşin altını, qazın altını biraz vampoda qoyuruq ki, yanmasın. Çünki makaronlar yananda artıq ondan yanıq tam gələcək. Sonra isə duz və istiot əlavə edirik ki, dadı gözəl olsun. Mən sadəcə duz və istiot vururam. Yəni qızarma ərəfəsində sadəcə duz istiot, yəni digər ədviyyatlardan kim vurmaq istəyirsə o zövqə görədir. Özdə düz də vuranda ancaq mən süfrə duzu, narin duzu yox, xörək duzu vururam. Çoxları ona dağ duzu deyirlər, çoxları ona kristal duz deyirlər. Biz xörək duzu deyirik, xörək duzu vururuq ki, yaxşı canına çəksin. Makaronlar duzu, istiotu yaxşı canına çəksin ki, dadlı olsun. Sonra qapağın ağzını bağlayırıq. Daha doğrusu qapaqla ağzını bağlayırıq. Bir müddət yenidən duz, istiot canına çəkəndən sonra yeni qazanın ağzını açırıq, qarışdırırıq. Qarışdıranda isə artıq yenidən qarışdırırıq. Vampotda pişdiyi üçün və ona hardasa 2-3 stəkan, yəni üzünə çıxana kimi su əlavə edirik. Yəni baxırıq sizin tavanızın ölçüsünə. Mən 4 stəkan əlavə elədim ki, makaronların üzünə çıxana kimi. Sonra istənilən markalı və yaxud istənilən növ, istəyir tomat pastası, istəyir biber pastası və istəyir qarışıq 2 qaşıq əlavə edirik və onu yaxşıca qarışdırırıq suda ki, həll olsun və topa qalmasın. Topa qalanda çünki makaronların hər tərəfinə tomat pastası yaxşı yayılmır. Yaxşıca qarışdırırıq. Çox qarışdırmaq lazımdır ki, tam həll olsun. Yəni topa qalmasın. Bir növ tomatı suda yaxşıca həll edirik. Sos halına gətiririk suyun içində. Sonra yenidən qazanın qapağının ağzına qoyuruq və vamodda deyil artıq, xodunu artırırıq. Artıq bu səfər qazın xodunu artırırıq ki, qaynasın. Çünki vamodda olsa gec qaynayacaq və makaronların şişməyi və yumşalmağı biraz uzun çəkəcək. Budur, artıq makaronlarımız hazırdır. Sadə, gözəl və çox dadlıdır. Həqiqətən də dediyim kimidir, dadlıdır. Bişirməyə dəyər. Çünki mən həm də makaronları suyun qurutmuram. Su quruyanda makaronlar quru olur. Bir müddətdən sonra quru olur. Çünki onda da daha dadlı olmur, yaxşı olmur. Qazın altını söndürürəm bu arada. Qaz sönür. O dibində qalan makaronlarda özünə çəkir suyu. Yəni artıq bir 10 dəqiqə keçəndən sonra görəcəksiniz ki, makaron yoxdur. Biraz yumşaqdır. Makaron yumşaqdır. Sonra isə qiymə ilə soğanı hazırlamağa keçirəm. Bunun üçün 2 ədəd soğan götürürəm. 2 ədəd soğanı yaxşıca doğrayıram və
tavaya tökürəm. Tavaya tökəndən sonra mən hər zaman yağı əlavə edirəm. Bitki yağını əlavə edirəm. Soğan biraz ölənə yaxın artıq biraz görürüm ki, yumuşalır. Yumuşalana yaxın istənilən növ, istəyirsiniz toyuq qiyməsi, istəyirsiniz hinduşka qiyməsi, istəyirsiniz mal əti və yaxud qoyun ətinin qiyməsini əlavə edirsiniz. Mən toyuq qiyməsi əlavə etdim, çünki makaronla toyuq qiyməsini mən çox sevirəm və həm də dadlı olur. Bu arada toyuq qiyməsini də özüm çəkmişəm, hazırlamışam. Yəni mağazalardan alınma deyil, özüm evdə toyuq qiyməsini hazırlayıram. Toyuq qiyməsini əlavə edirəm. Burada da yenidən yaxşı qarışdırıram ki, qiymələr topa qalmasın. Topa qalanda yaxşı bişmir içləri. Və ağzını örtürəm ki, soğan və qiymə sulu halda bişsin. Görürsünüz, artıq bişənə yaxındır. Hətta biraz soğanlar qızarır. Həm su ilə, həm də yağla. Çünki ağzını bağlayanda buxarda çox yaxşı pişir. Sonra duz əlavə edirəm və sarıkök əlavə edirəm. Sarıkök qiymə xüsusi dad verir, ləzzət verir. Mən yeməklərdə, xüsusən də qiyməli yeməklərdə sarıkökü sevirəm və onun dadını demək olar ki, heç nəyə dəyişmərəm. Çox dadlı alınır. Bu arada yaxşı qarışdırmaq lazımdır ki, soğanlar əti canına çəksin, ətin suyun özündür, dadı bir-birinə yaxşı çıxsın, həm də çalışdığınız qədər qiymələri topa qoymursunuz da qala. Yaxşı ayırırsınız ki, topa qalmasın. Duz, istiyot əlavə edirsiniz. İstəsiniz duz əlavə etməsəz də olar, çünki makarona əlavə etməsinizsə, bura əlavə etməsəz də olar. Və sarıkök əlavə edirsiniz. 2 qaşıq sarıkök mən əlavə edirəm. Çünki sarıkökü yenə deyirəm, çox sevirəm. Və sarıkök yeməklərə özünə məxsus dad qatır. Həm də ki, bilirsiniz də, sarıkökün faydaları deməklə, danışmaqla bitmir. Çox faydalıdır insan sağlamlığına, insan orqanizminə. Bu hələ qədim zamanlardan sarıkökün faydaları nənələrdən, babalardan bizə gəlib çatıb ki, bugünə kimi də biz də bunları bilib və yeməklərimizdə istifadə edirik. Ağzını bağlayırıq, qazan qapağı ağzını bağlayırıq. Bağlayandan sonra artıq görürük ki, qəşəng qızarıb, soğanlar olur, qiymələr tam-tamına suyunu buraxır və çox qəşəng formada qızarır. Və bunu, bu yeməyi qiyməsiz, makaronu qiyməsiz, qiyməni makaronsuz təsəvvür etmək olmaz. Burada yaxşı qarışdırıram ki, dibi yanmasın. Çünki mən biraz sulu sevirəm. Sulu necə? Yəni ət də suyunu buraxır da, soğan da suyunu buraxır, ət də suyunu buraxır. Yəni tam yağlı olmur ki, insanın mədəsi yanmasın, daha yaxşı yetsin. Ağzını bağlayırıq, biraz da soğanlar ölsün. Budur, artıq tam qəşəng qiyməli soğan hazırdır. Yeyənlərə nuş olsun. Zövqə görə bunu qatıqla, xama ilə və istənilən növ ağartı məhsulları ilə kəsmiylə yemək olar. Mən makaronu qiyməli soğanla yeməyi daha çox sevirəm. Hazırlayanlara nuş olsun. Göz haqqınızı halal edin. Abunə olmağı unutmayın.